Yeri gəlmişkən sabah olan hava məlumatını da nəzərinizə çatdıraq. İstirahət günü bəzi rayonlarda ara bir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, hətta dol düşəcəyi ehtimalı var. Axşam tədricən kəsiləcək yağıntılar. Gecə və səhər ara bir duman gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 8-13, gündüz isə 15-20 dərəcə olacaq.